Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Nazpəri Dostəliyeva sosial media hesabında paylaşım edib. Müğənni övladının görüntülərini yayımlayaraq bunları yazıb. Sənin olmadığın bu dünyanın dəyəri yoxdur gözümdə, oğul. Qeyd edək ki, Əli 41 yaşında infarktan dünyasını dəyişib. Nazpəri Dostəliyevanın Əkbər adlı daha bir oğlu var. Söz gedən görüntüləri sizlərə təqdim edirik. Buyurun izləyin.